اللهم صل على محمد وآل محمد. أعوذ بالله من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. لا حول ولا قوة إلا بالله العلي العظيم. وصلى الله على سيدنا وسيد المرسلين وعلى أهل بيته الأطيبين، سيما بقية الله في الأراضين، روح وأرواح العالمين لتراب مقدمه فداه، واللعن الدائم على أعدائه مجمعين من الآن إلى يوم الدين. أما بعد، قال الحكيم في كتابه الكريم، أعوذ بالله من الشيطان الرجيم، وأنذرهم يوم الحسرة إذ قضي الأمر، صدق الله العلي العظيم. Gelmişi eşiler Şam'ı karibane biz. Gelmişi eşiler Şam'ı karibane biz. Vermeye baş sağlığı Zeynep'e nalane biz. Bu gece biz gelmişi nohe edey ağlayak. Ağlayıp ol servere sinemizi dağlayak. Teşne ölen servere cümle eza saklayak. Şiven ile gelmişi cümle şebistane biz. Tüm batıbız kanine eşber şiirin zaban. Hülgin Ali Esgar, Esgari oxlayıp ol kufiyan. Ağlayın ey şiiler Kerbela şahine. Ağlayın ey şiiler Kerbela şahine. Bakmadılar Zeynep'in od yaradan ahine. Zulm ile od vurdular xime bu xargahine. Kaş yanıyduk tamam ateşi suzane biz. Çaşranıydı tamam ateşi suzane biz. Muhammed, Ali Muhammed'in cemali, kemalına salavat zikreyle inşallah. Ve Ali Muhammed acil faracahum. Azizlerim, Şam-ı garibana yığışmışıq. Allah hamımızdan kabul eylesin. Allah Ehl-i Beyt'in qatillerine, haqların qəsb eləyənlərə, onlara ədavət bəsləyənlərə, düşmənlərinə dünən, bugün, sabah, əbədi lənət eləsin inşallah. Mən bugün baş verən hadisələri, Kərbəlada nələr oldu, bugünün hadisələrini inşallah danışacağım. Fərqli olaraq hər gün bir mövzu götürürdü o mövzunun ətrafında. Quran ayələri, hədislər deyirdi. Bugün sırf bu gecənin və sabahın hadisələrini inşallah ərz eləyəcəm sizlərə. Diqqət edin inşallah və bundan sonraki məclislərimizin də gedişi belə olacaq inşallah. Quran oxunacaq, moizə olunacaq, moizədən sonra roza, rozadan sonra mərsiyə və məclisimizi xətm eləyəcək inşallah bu 10 gündən fərqli olaraq. Aşuranın əsrinə qədər, yəni günorta namazını İmam Hüseyin əsəlam qıldı, bir az keçdi. Əsri Aşuraya qədər artıq bütün İmam Hüseyin əleyhissalam və köməkləri şəhid oldu. Şəhid olandan İmam Hüseyin əleyhissalam atdan yerə yıxılanda, burasını demişik, atdan yerə yıxılan kimi Ömər Səd əmr verdi, xiymələr odlansın, xiymələrə hücum çəkilsin. İmam hələ o cür yaralı idi. İmam dirsəkləndi və buyurdu: "Kunu əhrarən fi dünyakum in ləm yakun dinukum." Dininiz də olmasa hürriyyətiniz olsun. Ömər Səhət dedi, Hüseyin qeyrətlidir, qayıdın, onu öldürün, sonra xiymələrə hücum eləyin. Töküldülər imamın üstünə. İmam-ı Sadiq ağa buyurur, o gün baş verənləri bizim şiələr bilsələr ölərlər, bilmirlər nə baş verib.
onu dilinden ifade eleme olmaz. İmam Hüseyin Aleyhisselam özü himelerin arkasında bir çökeği yer kazdırmıştı, od vurmuştu, arkadan hücum elemesinler. Artık Ehl-i Beyt, Ağlullah kaldı başsız, töküldüler himelerin üstüne. Neler baş verdi bugünün esrinde? Ehl-i Beyt aleyhisselama Şam-ı Gariban gecesi çok ağır oldu. Ayetullah Hazreti Ali İbsarlı'nda yazır, o musibete insan dözmez. Zeynep aslında ölmeliydi. İmam Hüseyin Ağa'nın bir kelime vesiyeti, isbir ya uhti, sabrele bazı sözü sakladı hanım Zeynep'i. Xeymelere töküldüler, od vurdular. İmam Hüseyin Aleyhisselam'dan soruşmuştu kızları, bazıları. Bəs gedənlərimiz gəlmir, səndən sonra qardaş neyniyək? Ağa buyurmuşdu, əleykünnə bilfirar, qaçın canınızı qurtarın. Elə ki xeymələrə od vurdular, hamı səpildi çöllərə. Ravi deyir, gördüm bir xanım yanan xeymənin içərisini özün atır. Atdı içəri, təzədən qayıtdı çölə. Deyir, dedim, ikinci dəfə yenə getdi yanan xeymənin içinə. Gəldi çölə, üçüncü dəfə yenə, deyir, dedim, görəsən bunun nə qiymətli əşyası qalıb xeymənin içərisində, özün yanar odun içinə atır. Deyir, dördüncü dəfə gördüm, bir zəifin çiyinlərindən tutub çəkə-çəkə gətirir çölə. İmam Zeynül Abidin Aleyhisselam həmin gün qalxa bilmirdi. Xanım Zeynəb artıq İmam Hüseynindən sonra zamanın imamı müdafiə eləyir, İmam-ı Səccad Aleyhisselamı gətirdi çölə. Xanım Zeynəb, Allah bir tərəfdə şəhidlər, bir tərəfdə İmam-ı Səccad ağa, bir tərəfdə körpələr tutub ətəyindən, artıq döndəriblər ümidlərin, pənahların xanım Zeynəbə, necə səbr eləsin. Tutdular bugün axşamacan İmam Hüseynin balaların, bacıların yığdılar bir yerə. Bir yerə yığdılar. Gecəni saxladılar Kərbəlada. Xanım Rüqəyyə salamlı başını qoyub bibisinin dizi üstə, bunu məktəldir deyirəm, deyir gecənin bir aləmində oyandı, dedi bibi gördüm göydən bir karivan gəlir, kişilər karivanı, soruşdum bibi o kimdir, dedi babamız Adəmdir, Nuhdir, İbrahimdir, Musadır, İsa aleyhissalamdır, gördüm biri de qara geyimdə gəlir, dedim o kim, dedi o babam peyğəmbərdir, gəlir İmam Hüseynin yasın. Sonra gördüm xanımlar gəlir, soruşdum bibi o kimdir, dedi o Həvvadır, Saradır, Məryəmdir, Xədicədir, gördüm biri de gəlir əli qoynunda, dedi o nənən Zəhradır, gəldi tutdu əlimdən, dedi gedək qızım atın yasına. Amma gecəni yığdılar bir yerə, səhər nələr oldu? İndi səhəri deyirəm mən. Başlayıram səhər olan hadisəni danışıb, sözümü qutaracağım, özdə sənədlərin də deyəcəm. Sabah olan hadisələrin sənədlərin də deyəcəm. 11-ci gün Aşuradan dağır oldu. Peyğəmbərimiz Xeybərdəki yəhudilərin, qadınların Bilal gətirdi, Hüyəy ibn-i Əxtəb yəhudilərin böyüyüdü. Onun yanından cənazəsinin yanından keçirdəndə Peyğəmbər acıqlandı, dedi, qadın xeylağın öz ölüsünün yanından keçirtmək mərdlik deyil. Yahudinin haqqı müdafiədir. Amma Peyğəmbərin balalarını yığdılar bir yerə, gətirdilər Ömər Səyyəd sabah, yəni sabah gün ortaya qədər öz murdar olmuşların qəbir qazdırdı, yığdırdı ora, üstünü örtdürdü. Amma İmam Hüseyn və şəhidlərinin bədənləri qaldı ortalıqda. Bədənləri qaldı ortada azdı. İndi sənədlərini oxuyacam. Sabah oldu, Əhl-i Beyt xanımların balaları gətirib bədənlərin yanından keçirdilər. Bədənlərin yanından keçirdilər. Allah necə bədən? Bədənlər qalıb, Ömər Səhət fərman verdi. Dedi, kim kimi öldürüb, başın kəssin,
Fəratın suyunda yusun, keçirtsin nizəsinə, aparacaq Kufiyə xələt almağı. Mən bilmirəm, Allah bağışla bu sözlər mənim dilimdən cari olur. Hər qatil öz öldürdüyü şəxsin başını götürdü. Hər mələk kimin qatili idi Kərbəladır. Dedi, axı mən bir südəmər öldürmüşəm, bəs onu mən necə tapım? Deyir, gördülər xiymələrin arxasında nizəsi ilə yerə vurur, belə yerə. Nə axtarsan hər mələ? Dedi, axı Hüseyin o balasını dəfnləyib, onun bədənini axtarıram, çıxardım, başını kəsəm, götürəm. Başlar qalxdı niziyə. Təbəri yazır, deyir, 78 dənə baş qalxdı niziyə, 78 dənə. Yığdılar dəvələr üstə əsirləri. Xanım Zeynəb qardaşının bədənin gördü, əl çəkmədilər, Ömər Səədin fərmanı gəldi. Dedi, bilirəm artıq ölmüş adamın bədəninə əziyyət vermək, yazıb fərmanda. Bir şey eləmir, bədən onu hiss eləmir. Amma mən istəyirəm o nəsilə nifrətimi bildirməkdən ötürü, gücümü göstərməkdən ötürü belə bir fərman göndərdi. Hüseynin bədənini qoyun, 10 dənə atı təzədən nallayın üstündə o qədər çapın Hüseyn torpağa qarışsın. Allah bağışla bu sözümə görə. İmam Hüseyin əsəlam çökəyə düşmüşdü. İmamın bədənin üstündən atları çapdılar. Ziyarət-i Aşura'da oxuyuruq ki, lənət olsun o şəxslərə ki, və əlcəmət və tənəqqəbət, atların gözlərini bağladılar, ağızlarına yüyən vurdular, İmam Hüseynin mübarək bədənin üstündən çapdılar. Xanım Zeynəb qardaşının bədənin görəndə dəvədən özünü atdı yerə. Nələr dedi, onu deyəcəm inşallah. Amma Əhl-i Beyt əleyhissalamı 11-ci gün, yəni Aşuranın səhərisi günortadan dərhal sonra üryan dəvələr, çulsuz dəvələrin üstünə bağladılar. Çulsuz dəvə niyə? Çünki dəvənin üstünə çul qoyanda dəvənin dərisi adamı yandırmaz. Çulsuz dəvələrə mindirib əllərin, ayaqların zəncirlədilər, Kufiyə tələsi apardılar. İmam-ı Səccad ağanı necə apardılar? Bir kündə zəncir vurdular boynundan, əllərini də belə bağladılar. İmam Səccad ağanı, Allah, bu nə müsibətdir? 20 Kufiyə qədər, Kufədən də Şamə qədər 22 gün belə apardılar. Deyəcəm sonda, İmam Səccad ağa onu necə ifadə eləyir? İmam Baqir ağa necə ifadə eləyir? İmam Hüseyn əleyhissalamın başını iki nəfərə təhvil verdi. Ömər Səəd məlun. Bunu Təbəri yazır. Deyir, Həmid ibn-i Müslimə və Xuli ibn-i Yəzid Əsbəhiyyə. Allah hər ikisini lənət eləsin. Dedi, siz ikiz növbəyinə götürün, iki nəfər getsin xələt alsın. Tələsi gəlirlər Kufiyə ki, Kufədə İbn-i Ziyadın Darül İmarəsində xələt alsınlar, hərə payına düşəni alsınlar. Bunlar geciyə düşdülər, günorta çıxdılar Kərbəladan Kufiyə, 90 kilometr təqribən yoldur da, Allah o yolu piyada getmək yərbəyində nəsib eləsin. Gəldilər Kufiyə çatanda artıq gecə idi, getdilər Darül İmarənin qapısına, gördülər Darül İmarə bağlanıb, saray bağlanıb, daha yatıb cəmaat. Əhl-i Beyt əleyhissalamı Darül İmarənin qapısında oturtdular, əl-əyaq zəncirdə, başlarının üstündə əsgər qoydular. Darül İmarənin sökülmüş yerini görübsüz, Əli əleyhissalamın evi deyilən yerinin Kufə məscidinin arasında, köhnə qalıqların görübsüz. Oturtdular orada ac və susuz. Amma hərə öz kəsdiyi başı dayanda Xuli məlun götürdü başı, gətirdi Kufiyə evinə. Xulinin iki evi vardı, iki xanımı vardı.
Gedəndə orada bir Hənnana məscidi var. Əgər qismət olsa getsəz oranı ziyarət eləməyə, Hənnana bəyirti deməkdir, nərəd deməkdir. Xulinin evinin yolu oradandır. Oradan başı keçirdəndə oradan qeyri-adi bir səs gəlib, İmam Hüseyn əsəlmin başı da orada saxlanılıb həmin gecə. Ona görə o deyirlər Hənnanən, nalə, nalə eləyən məscid. Xuli gətirdi, qapını döydü, xanımı çıxdı, böyük xanımı çıxdı qapıya. Nə gətiribsən? Dedi, xəzinə gətirmişəm. Dedi, axı, nədir xəzinə? Dedi, xarici başıdır, qeyri-müsəlman başı gətirmişəm, sabah xələtini alacaq. Dedi, bə bu xaricinin adı yoxdur. Dedi, Hüseyin İbn Əli, dedi, Allah sənə lənət eləsin. Peyğəmbərin balasının başını kəsib gətiribsən, evimizə salmaq istəyirsən, bir hələ ona başqa adına qoysan, öldürərəm özümü içəri qoymaram. Bu xanım qoymadı, apardı ikinci evinə. İkinci xanımı qəbul elədi evə, amma o şahın başını evə salmadılar. Həyətdə təndir vardı. Təndirxanada bir səbətin içərisinə qoydular. Qoydular təndir üstünə bir səbət qoydular ağanın başını. Allahu Ekber. Qoydular və xulü məlun getdi yatmağa. Bu məktəl yazır, xanım gecə düşdü həyətə, gördü təndirdən bir nur qalxır və gözə görünməz bir oxşama səsi gəlir, ağlamaq səsi gəlir. Biri deyir, nənən Həvva sənə qurban Hüseyn. Biri deyir, nənəm Sara sənə qurban Hüseyn. Biri deyir, nənən Xədicə sənə qurban Hüseyn. Məryəmin canı sənə qurban Hüseyn. Amma bir xanımın da səsi gəlir. Hüseyn, nə gəlib sinəyi Zəhraya oğul? Güllər üstə bəslədiyim balamı indi küllər arasında görürəm. İmam Hüseyn əleyhissalamın sonra orada nələr oldu deyəcəm, onu sabah da inşallah davam eləyərəm. Məlun xuli səhər açılan kimi başı götürdü, gəldi İbn Ziyadın sarayına. Bu Bəlazuri yazır, Əyanul Ənsabul Əşraf kitabından bunu götürmüşəm. Deyir, xulu başı gətirdi İbn Ziyadın qabağında qoydu, belə bir söz dedi. İmlə rikabi fiddətən və zəhəba, inni qətəltu səyyidən muhaccaba, qətəltu xeyrən nasi ummən və əba. Doldur mənim ətəklərimi qızılla gümüşlə. Mən yaxşıların ağasını öldürmüşəm, böyük şəxsiyyəti öldürmüşəm. Və insanların arasında ata və ana cəhətdən ən yaxşı ata-anası yaxşı olanı öldürmüşəm. İbn Ziyad dedi, sənin əqidən budur, bunlardan yaxşısı yoxdur, dedi, hə. Dedi, madəm bu əqidədə sən niyə öldürübsən? Madəm bu əqidədə sən və öldürübsən, taniya-taniya sənə heç nə düşmür. Bir tarix yazır, xulini elə orada öldürtdürdü. Bir tarix dedi, heç nə vermir, qovdu saraydan. İmam Hüseyn əleyhissalama arxa çevirən, İmam Hüseyndən ayrı düşən, istəyirdi dünya əldə eləyə, dünyadan da əli çıxdı, ahirətdən də. Ömər Səhədə İmam Hüseyn əleyhissalama buyurdu, Allah səni qoymasın, reyin buğdasın yeməyə, heç arfasın da yemək qismət olmadı, əlhamdülillah. Buyurur, bu bir hadisə, xulu gətirdi. İkinci bir hadisəni bu sabahın hadisəsini deyirəm. Übeydullah İbni Hür Cüafi Bəni Məqatil mənzilində İmam Hüseyn əleyhissalamdan rastlaşdı. İmam Hüseyn əleyhissalam Übeydullah İbni Hür Cüafiyə dedi, Übeydullah, mən gedirəm Kərbəlaya, gəl gedək mənlə. Gəl gedək mənlə. Übeydullah dedi, ağam, mən gedə bilmirəm, məni bağışla, mən getmirəm, qoşulmuram sənin üçün. Həzrət buyurdu, onda elə bir yerə qaç, mənim səsimi eşitməyəsən. Mən çağırsam, gəlməsən, ahirətin bərbad olacaq.
Übeydullah ibn Hurcuafi Kərbəlaya gəlmədi. Kufədə qaldı. Elə ki, Aşura günü eşitdi İmam Hüseyn əleyhissalam şəhid olub və başları gətirəcəklər sabah Kufiyə, atın mindi, çapdı, özü üçün bir dənə, belə deyək də, plan qurdu. Çapdı Übeydullah ibn Ziyadın sarayına, Darül İmariyə, gəlsin desin ki, mən Hüseynə qoşulmamışam, amma mənim günahım yoxdur. Gəldi, gördü, sarayda bir qovğadır, bayram havası var. Bugün utanmaz-utanmaz ekrandan da biri sual verir. Axı, niyə bugün qəm-qüssədir? Filan yerdə bugünü bayram keçirdirlər. O qədər Aşura haqqında yalanlar. Bu gecə Adəmin Aşura günü Adəmin tövbəsi qəbul olunub cuya. Nuh peyğəmbərin gəmisi yenib cuya. Musa peyğəmbərin üzünə dərya açılıb cuya. Firona qələbə çalıb cuya. İsa peyğəmbər bugün doğulub cuya. İsa peyğəmbər göyə çəkilib cuya. Yunus peyğəmbər balığın qarından çıxıb cuya. Əyyub peyğəmbər bu gün sağalıb cuya. Nə qaldı sonra? Yaqubun gözləri bu gün açılıb cuya. Bir dənə Aşuranı hörmətdən salmaqdan ötürü Əhl-i Beytin düşmənləri o qədər cuyalar düzəldib. Mən bir dəlinin bunu rədd eləyirəm. Əgər Musa peyğəmbərin üzünə dərya açılıbsa Aşura günü, niyə yəhudilər o günü bayram eləmir, hə? Ay, yəhudidən bəddər. Əgər İsa peyğəmbər bugün çarmıqdan xilas olub, göyə çəkilib və yaxud anadan olub, niyə xristiyanlar bugünü bayram eləmir? Ay, xristiyanla bəddər. Sən hey don geyindirirsən bugün Aşuranın üstünə, babon əməlinin üstünə kölgə salasan, olmaz. Hada yevmun fərihət bihi alü ziyad və alü mərvan və bəmni üməyyə. Bugün elə bir gündür, yalnız bugün də ziyadın nəsli, bəni üməyyənin nəsli, mərvanın nəsli sevinər. Siz də ay sevinənlər onun nəslindənsiz. Peyğəmbər ailəsini sevənlər sərtasər dünyanın o başından bu başına qədər bugün qan ağlayır. Hadisələri biz hələ olduğu kimi danışmırıq. Buyurur, Übeydullah İbni Hurcuafi gəldi saraya, Übeydullah İbni Ziyadın qabağına, Übeydullah İbni Ziyad qalxırdı pilləkənlə yuxarı, döndü dedi, Übeydullah, hardaydın, görünmürsən? Dedi, yox idim. Dedi, bizim Hüseynlə davamız vardı Kərbəlada, niyə iştirak eləmədin? Dedi, yox idim, burada iştirak eləmədim. Ona görə istəyirdi özünə bəraət alsın, yəni mən qarışmamışam işə. Gördü, Übeydullah İbni Ziyadın başı ilə qarışıqdı, bayram tədbiri hazırlayır, ziyafət hazırlayır, güya qələbə münasibəti ilə. Düşdü pilləkənlərdən, çıxdı, atın mindi, çapdı. Übeydullah İbni Ziyad qayıt dedi, Übeydullah İbni Hurcuafi hanı. Dedilər, valla düşdü atın mindi, dedi, gedin onu qaytarın. Gedin onu qaytarın. Atılı gəldi dalıcdan, dedi, əmir səni çağırır. Dedi, gedin deyin, mən bu məsələyə qoşulmamışam. Bu gündə nə o məni görüb, nə mən onu qayıtmıram onun sözü ilə. Bu qayıtdı, əsirlər Kərbəladan çıxıb Kufiyə gəlir. Übeydullah İbni Hurcuafi sabah gün ortadan sonra özün çatdırdı Kərbəlaya. Kərbəlaya çıxdı, getdi Kərbəlaya. Kərbəlaya çatdı, gördü İlahi və Rəbbim. İmam Hüseyn əleyhissalam və ənsarının və balalarının və qardaşlarının bədənləri nə halda Kərbəladır. Oturdu, Kərbəlanın qumların tökdü başını, pəşiman oldu. Qardaşlar, sonraki peşmançılıq fayda vermir. İmam Hüseyn ona buyurmuş da, gəl məndən gedək cənnətə. Pəşiman oldu. Şeirin də yazır o Bəlazuri kitab dedim Ənsabul Əşrafda deyir. Fəya ləkə həsrətən ma dumtu hayya. Tərəddədu beynə ruhi və təravi. Hüseynən hinə yatlubu nəsrə mitli.
على أهل العداوة والنفاق ولو كنت أواصيه بنصري بنفسي لنلت فوز يوم التلاقي. İnsafen güzel şiirdi ama hasret şiirdi. Deyir, ne kadar ay Übeydullah İbni Hürcüfi, ne kadar canında can var, ruhum bu boğazına çatana kadar, yani can verene kadar tüstün tepönden çıkacak, hasret çekeceksin. Diyeceksin, niye ben İmam Hüseyin'le gitmedim? Hasret çekeceksin. Niye? Çünkü sen menden istedi ki bu kafirlerle dövüşe gelim İmam Hüseyin'e kömeyleyim. Ama İmam Hüseyin'e kömeye gelseydim bir ayrı feyze çatacaktım. Bir kurtuluşa çatacaktım, şehadete çatacaktım. Fırsat elden gitti. Kardeşlerim, bazılarım, Peygamberimizin bile bir hadisi var. Hazret buyurur, اِنَّ لَكُمْ فِي اَيَّامِ دَهْرِكُمْ نَفَحَاتْ عَلَى فَتَعَرَّضُوا لَهَا. Hazret buyurur, sizin hayatınızda, bazen bu cümleme kulak asın, bazen sizin hayatınızda fırsatlar küləyi size tərəf at, əsər, fırsat yaranar. Amandı o fırsatı elden vermeyin. Deyirleri, hayat insanın yüzüne bir nesil ve gülür. Elə həmişə maddi alemde yok, mənəvi alemde. Məsələn, Peygamber zamanında geldi, demişəm bunu məclisdə, bir nəfər geldi İslamı qəbul etmək için, dedi İslamın şərtlərinə, dedi namaz qılacaqsan, oruç tutacaqsan, dedi yaxşı, dedi şərab içsən, dedi bunu tövbə etsin, dedi bir dənə onu ata bilmərəm, qoy gedim bir ildə içim, sonra gələrəm tövbə edim. Getdi üstündən 5 ay keçmişdi, öldü getdi. Fırsat yarandı. Ahiret için bir sermaye ele geçirtmeyi fırsatı yarandı, bırakma elden. Yarandı Kerbela ziyareti, Ümre ziyareti, Meşhed ziyareti, Bibeybet ziyareti, Rahime Hanım ziyareti. İki reçet, gece uyandın, saat 2'de uyanıpsan, durup iki reçet gece namazı kılmak fırsatı. İmam Hüseyin'in meclisi geldi, yetti iştirak eləmək. Gözelliklere fırsat yarandı, koyma keçsin. Koyma keçsin. Peygamberimiz buyurur, o da bir de kayıtmaz. Hayat özü fırsatdır bize verilib. Zamanlık özü fırsatdır bize verilib. Ali Aleyhisselam buyurur, Zinu anfusakum qabla an tuzan ve tenaffesu qabla ziqil hanag. Hazret buyurur, sizle hesap çekilmemişten qabaq özünüzden hesap çekin. Hazret buyurur, iki günü eyni olanın, dikkat elə, dünəniyle bugünü eyni olan məğbundur, əli boşdur. Ama bugünü dünəninden geri gedən məlundur. Biz her gün irəli getməliyik. Dünən yuxarıydı, bugün geldi adam aşağı. Kardeş, maddi cəhətdən demirəm, amma mənəvi cəhətdən. Əgər kim geriye getsə, lənətə düşar olmuşdu. Belə olmasa həsrət olacaq. Yəni fürsətdən istifadə eləməsək həsrət olacaq. Allah təbarək və təala Məryəm surəsi 39-cu ayədə buyurur: "Və andırhum yawmal hasrə iz qudiyal amr." Hökm veriləndə qorxut cəmaatı həsrət gününün, qiyamət gününün bir adı həsrətdir. O həsrət çəkilən günün qorxusundan qorxut cəmiyyəti. Ömər Səd Məlun 11-ci gün əmr elədi, bayaq dediyim kimi, bunu Seyyid İbni Tavus deyir, başları götürün. Mühəddis Qumi Nəfəsul Məhmumda yazır, bugün İmam Səccad əleyhissalamın boynuna bayaq ərz elədiyim kimi bir zəncir vurdular. İmam Şama qədər elə getdi, Şamda Yezidin sarayına elə çatanda İmam buyurdu, Yazid, ma zannuka bi Rasulillah law ra'ana ala hadhihi hale. Yazid, bax müsəlmansansa, babam peyğəmbər məni bu halda görsə nə deyər, sənə nə deyər, bunu heç düşünürsən? Yazidi bu söz tutdu,
o zənciri imamın boynundan dəmirçik çağırıb, kəstirib çıxartdı. İmam Səccad Əleyhisselam bilirsin nə vaxt şəhid olub da, Kərbələ hadisəsindən 34 il sonra. İmam Baqir Əleyhisselam buyurur, atama qusul verəndə bədəninə gördüm hələ zəncirlərin halqaları istidə keçib atamın boynuna, hələ onun dağının yeri qalıb, elə bilirsən boyunbağı asıbsan atamın boynuna. İmam buyurdu, ay Yezid, Peyğəmbər əgər əhl-i beytinə məhəbbət istəməyibsə, məhəbbət istəməyibsə, deyib əziyyət eləyirsiniz, eləyərsiniz. Peyğəmbər məhəbbət vəsiyyət eləyib, ya əziyyət. Əgər əziyyət vəsiyyət eləyibsə, bir az da bizə əziyyət eləyib. Axı, Peyğəmbər bizə əziyyət deməyib, məhəbbət tələb eləyib. Kufədə imamın başın Übeydullah ibn Ziyad sabah gecə qoydu qabağına, ziyafət açdı, qonaqlıq verdi, bayram keçirtdi. İmamın boğazından axan qan bir damcısı düşdü Übeydullah ibn Ziyadın buduna, dizindən yuxarı. Həmin yer yara oldu və ora müşk qoyurdu. Müşkü götürən kimi üfunət verdi. Cəmi 2 ildən sonra Übeydullah ibn Ziyad muxtarın əlində cəhənnəmə vasil oldu. Onun hara girdi üfunətindən qalmaq olmurdu. Xanım Zeynəb salamu aleyhə buyurdu, nə əziyyət eləyirsiniz eləyin, lam la təmxu mənayana. Sözümü yavaş-yavaş yekunlaşdırıram, qurban olum. Bir, iki, üç dəqiqə səbir eləyin, sözümü qurtarım. La təmxu mənayana. Nə inirsiniz eləyin, bizim adımızı tarixdən silə bilməyəcəksiniz. Bizim zikrimizi qəlblərdən çıxarda bilməyəcəksiniz. Qurrət ibn-i Qeys deyir. Qurrət ibn-i Qeys. Qardaşlarım, bir möcüzədir İmam Hüseyin əleyhissalam. Bayaq Aşura mərasimində bunu deyəcəkdim. Vaxt məni qovdu, yeri gəlin deyirim. İmam Hüseyin əleyhissalam Allahın möcüzəsidir. Dünən qutarıb həcc ziyarəti, 2 milyon həccə adam getmişdi. Ərəbistan iflic olmuşdu. Ərəbistanın tacirləri 1-5 qiymətləri qaldırmışdı. Taksilər 10 riyallıq yolu, həcc günləri 100 riyala da getmirdilər. Dükançılar hakəza. Bir dənə ehsan görməzdin. Elə fürsət axtarırdılar. Və o boyda inkişaf eləmiş, müharibə görməmiş dövlət qalmışdı aciz. Avtobus verənmirdi Kəbəyə gedib gəlməyə. Amma müharibədən təzə çıxmış. Hələ formalaşmamış dövlət İraqdır, 40 milyon zəvvar qəbul eləyir, 40 milyon. Nə iqtisadiyyatı Ərəbistan kimidir, nə şəhər, təzə çıxıb da müharibədən. O 40 milyon insan girir İraqa, yeyir, içir, yatır, Nəcəflə Kərbəlanın arasına yan-yana düşsün 40 milyon insanı yerləşməz. Bu nə möcüzədir yerləşir. Nə möcüzədir, ilahi, İmam Hüseyni dərk eləmək üçün bir dənə ərbəyninə bax bəsdir. Allah həcdə bir gün hacılar əyləşir burada, hacıların məsələn bəzisi cəmi 6 kilometr yol getdi şeytandaşlamağa, vacib. Gəldi dedi, sabah mən getmirəm, naib tuturam, mən üçün daş atsın. Amma 90 kilometr yolu gedir. Ayaq yaralanır, yaralanır. Bax, bizim məsciddən adam görmüşəm, da adını demirəm, bir bacını görmüşəm, ayaqların ikisi də yaralanıb, açılıb. Demişəm, bir maşın tapam, ağlayıb, deyib mənə maşın demir. Yaralı ayaqla sürünə-sürünə özünü çatdırıb İmam Hüseyin əleyhissalam. Həmin bacının balaları bugün məsciddə xidmət edir. İmam Hüseyin məclisində xidmətçidir. O, ona görə, bax, İmam Hüseyin qapısına, ana o məhəbbətdədir, bala da belədir. Hə, Allah, adam evdə, adamın ayağı tozlu, evə girəndə ev əhli burnunu tutur. Orada toz torpaq olur ayağında, o tozlu ayaqları belə sənə masaj eləyirlər. Qoyurlar suya, belə yuyurlar.
İlahi ve Rabbim, İmam Hüseyin Aleyhisselam ne möcüzədir. Dinin müəllimi İmam Hüseyin Aleyhisselamdır. Gedəsən, bunu sözlə danışmaq olmaz. İmam Hüseyini tanımaq üçün Ərbəyinə gedib görəsən İmam Hüseyin Aleyhisselam kimdir. Qardaş, bu il gedir Ərbəyinə. Yaxşı, getdin də, həccə gedən, bu il bir dəfə gedən, deyir, daha həccə ağırdı, Allah qəbilsin, mən gəldim, qutardım. Aç, ibadətimizin qibləsi Kəbədir, bizim qəlbimizin, eşqimizin qibləsi İmam Hüseyin Aleyhisselamdır. Hələ Ərbəyindən gəlməyib, hələ oradadır, deyir, inşallah gələn ildə gələcəm. Gəlir evə, bir banka bağlayır ağzın, yanına yazır Ərbəyin, manat manat ona yığır, gəlir Ərbəyinə çatında, açır deyir, ay acı, bu qədər pulum düzəlir, bu qədər çatmır. Bu harda var belə məktəb? Kim dedi sənə bunu? Yollar bağlanır, buradan uçur Gürcüstana, Gürcüstandan Türkiyə, Türkiyədən İraqa, avqust ayı, 60 dərəcə isti, hamısın bilir, gedir o odun alovun içinə. Bu nədir? Bunun kim izahını verə bilər? Kimdir bu gün Aşura günü cəmaatı bura yığan? Bura yox, sər tasər dünya yığ. Bilirsən, İmam Hüseynin düşmənləri 365 gün, əgər il 366 olsa, 65 olsa 364 gün planlar hazırlayırlar. Bir dənə Aşura gəlir, bütün düşmənin planlarını alt üst edir, vurur yerə. Əşi, bu 364 günü adam baxır bu sosial şəbəkələrə, mətbuata, deyirsən, ay Allah, deyəsən məhv elədilər İmam Hüseyn yolun. Bir dənə Aşura çıxır, görürsən ilahi, yığıldı İmam Hüseyin Aleyhisselamı sevənlər bir yerə. Yox, yox İmam Hüseyin Aleyhisselam xəttinə heç nə eləyə bilməzlər. Və la təmxu mənaya. İmam xanım Zeynəb buyurur, bizim adımızı tarixdən silə bilməyəcəksiniz. Bizim zikrimizi qəlblərdən ata bilməyəcəksiniz. Qurrət ibn Qeys deyir, Əhməsi nəql eləyir. Deyir, la ənsa Zeynəb bintə Aliyyin və hiyə təndəvül Hüseyin bi soğutin həzin və qəlbin kədir. Deyir, heç Zeynəbin o Şamı qəribandakı halı yadımdan çıxmaz. Gətirdilər qardaşının başsız bədənini yanından keçirdən də, özün atdı qardaşın üstünə, gördüm xırda-xırda həzin səslə ağlayır. Hüseyin, Hüseyin. Allahümmə təqəbbəl minnə azəl qurban kəmə təqəbbəltə min əbina İbrahim. Allah, tam İbrahimlə necə babam İsmaili qəbul edib, sən bizdən də qurbanı qəbul edə. Hüseyin, səndən ayrı qala bilməyən bacıva bir cavab ver, Hüseyin. Qoy bu cümləni deyim, sözümü təhvil verim qardaşım. Xanım Zeynəb salamun aleyhə, dəviyə qaytardılar mindirməyə, İmam Səccad ağa da düşüb yerə. Xanım buyurdu, qardaşımın yadigarı, gəl səni mindirim dəviyə sonra. Ağa buyurdu, bibi sən min dəviyə. Xanım buyurdu, qardaşımın yadigarı, sənin halın yoxdur, sən min. Bu halda döndü bir yelə yana-yana qardaşına. Hüseyin, haçan bacın dəviyə minmək istəyirdi. Əbəl Fəzlimi göndərirdin, dizin əyirdi ayağımın altında. Ayağımı qoyurdum, Əbbasın dizi üstə dəviyə minərdim. Hüseyin, göndər Əbəl Fəzlimi, ay xanımlığımı əlimdən alan qardaş. Bizim böyük müştəhidlərimizdən Seyyid Mirza Şirazinin huzurunda Şeyx Əbdülkərim Hayri ağa Qum elmi özəsinin banisi, gözəl səsi olub, Seyyid Mirza Şirazi ondan böyük müştəhid olub, yaşlı müştəhid olub. Onun evində Şeyx Əbdülkərim Ağır ağa roza oxuyur, çıxdı mənbərə, belə bir söz dedi. Dedi, dəxələt Zeynəb binti Ali ilə məclisi İbn Ziyad bilibasin ərazil. Əlinin qızı Zeynəb köhnə, mündəris, gün vurmuş, sökülmüş paltarlarla daxil elədilər İbn Ziyadın məclisinə. İstədi keçsin Mirza Şirazi, dedi, dayan Şeyx Əbdülkərim,
Boy bu cümleye ağlayak çetişin cümleye. Dedi ağa ne deyirsen. Dedi sen deyirsen Zeynep dahil olup İbn Ziyad'ın meclisine. Gör Ali'nin namusu bir namusların huzuruna getirilip. Emirül Müminin Salam'ın hanım kızı gör kimin huzuruna getirilip. Emirül Müminin Salam Kufe'de hanım Zeynep soruştu ata. Babam peygamber deyip kardeşim Hüseyin şehit olacak dedi. Kızım olacak. Ben de birin sene deyim. Kızım bu Kufe'de Ali kızı kimi hanım oturupsan bir gün olacak bu Kufe'ye Ali kolu bağlı esir geleceksen Zeynep. Sallallahu aleyhi ya bint Emirül Müminin.